Sağlamlıq mövzusuna davam edirik. Sağlamlığımızı qorumaq, immunitetimizi gücləndirmək üçün qidalanma ilə yanaşı bioloji fəallığa malik qida əlavələri də qəbul etmək məsləhət görülür. Bəs qida əlavələrini necə və nə zaman istifadə edə bilərik ki, həm sağlam olaq, həm də enerjimiz yerində olsun, indi biləcəyik. İnsan sağlamlığı birbaşa həyat tərzi və qidalanmadan asılıdır. Bunun üçün qida rasionumuz vitamin və minerallarla zəngin olmalıdır. Mineral maddələr orqanizmin normal fəaliyyəti, maddələr mübadiləsi üçün olduqca əhəmiyyətlidir. Lakin bir çox hallarda nə yediyimizə diqqət etmirik. Bioloji fəallığı artıran qida əlavələrindən istifadə orqanizmin lazımı minerallarla təmin edir. Qida əlavələri kapsul, həb, toz, sirop və s. formalarda hazırlanır. Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Gülbəniz Şahvəladova deyir ki, qida əlavəsi dərman vasitəsi deyil. Qida əlavələri əsasən həkimin tövsiyəsi ilə məsləhət görülür, yəni, amma belə yəni onun istifadə təlimatında da biz ona bizə lazım olan dozaları orada görə bilərik. Qida əlavələri hər hansı bir xəstəliyin müalicəsi məqsədi ilə istifadə edilə bilməz. Çünki qida əlavələri dərman vasitələrindən fərqli olaraq orqanizm üçün metabolik, immunoloji, farmakoloji təsirlərə malik deyildir. Qida əlavələrindən yalnız insan orqanizmində lazım olan qidalandırıcı komponentlərin, məsələn, mineralların, vitaminlərin çatışmamazlığının aradan qaldırılması zamanı və eləcə də insan orqanizminin normal fəaliyyətini təmin etmək məqsədilə istifadə edilir. Buna baxmayaraq, qida əlavələri heç də təhlükəsiz və sağlam qidalanma tələblərinə cavab vermir. Müəyyən olunmuş dozadan aşağı və yuxarı istifadə edilməsi nəinki o bizim insan orqanizmi üçün faydalı ola bilər, hətta normadan artıq istifadə edilməsi müəyyən fəsadlara gətirib çıxarda bilər. Hər bir istehlakçı qida əlavəsini alan zaman onun istifadə təlimatına nəzər yetirməlidir. Ölkəmizə gətirilən bioloji fəallığa malik olan qida əlavələrinə nəzarət Qida Təhlükəsizliyi Agentliyi tərəfindən həyata keçirilir. İlk olaraq idxal olunan məhsullar laboratoriya müayinələrinə cəlb edilir. İlin ilk 9 ayına əgər biz nəzər salsaq, ölkəyə bioloji fəallığa malik qida əlavələrinin idxalı ilə bağlı 2130 müraciət agentliyə daxil olub və onlardan 1731 müraciət üzrə məhsullar qida təhlükəsizliyi sertifikatı ilə təmin edilib və bu dövr ərzində tərkibində ağır metallar aşkar edilən 2 müraciət üzrə məhsulların məhv edilməsi ilə bağlı qərar qəbul edilib. Qida əlavələrini alarkən qablaşma üzərində və ya içlik vərəqəsində qeyd olunan istifadə təlimatı ilə tanış olmaq lazımdır. Bu imkan verəcək ki, aldığımız məhsulun potensial qaydaları ilə bərabər yaratdığı riskləri gündəlik qəbul etmə dozası və əks göstərişləri ilə bağlı məlumatlı olaq. Asuman Pünhan, Ramin İsmailov, ATV Səhər.